Buraxılışımız davam edir. Naxçıvan Dövlət Universitetindən daha bir uğur. Ölkəmizi ilk dəfə olaraq Avropa Tibb Tələbələri Assosiasiyasında təmsil edən Universitetin Tibb Fakültəsi assosiativ üzv statusu qazanıb. Universitetin Tibb Fakültəsinin EMSA Tələbə Təşkilatının nümayəndə heyəti Almaniyanın Tübingen şəhərində olub. Krono xəstəxanasında keçirilən EMSA Yaz Assambleyası 2024-də iştirak edib. Artıq ikinci dəfədir ki, EMSA-nın ildə iki dəfə təşkil etdiyi baş assembleyalarda iştirak edirik. Bu assembleyaların əsas məqsədi ümumi olaraq ildə iki dəfə Avropada olan tibb tələbələrini bir araya toplamaq, onlarla fikir mübadiləsi aparmaq və EMSA-nın gələcək fəaliyyətini təmin eləmək üçün onlarla fikir mübadiləsini nəticəsində növbəti illərin planlarını hazırlamaqdır. Bu tədbirdə iştirak eləməyimizin bir xüsusi məqsədi də var idi ki, ölkəmiz Avropa Tələbələri Təşkilatında gözləmci, müşahidəçi üzv statusunda idi və bizim məqsədimiz ilk olaraq assosiativ üzvlük statusunu qazanmaq idi və biz ölkəmizi uğurla təmsil edərək bu assembleyanın nəticəsində biz assosiativ üzvlük statusunu qazanmış olduq. Assambleya müddətində tibb tələbələri üçün simpozyumlar, treninqlər keçirilib. Tədbirin sosial proqramında şəhər turu, mahnı müsabiqəsi və yarışlar təşkil olunub. 8-12 may tarixlərində EMSA Naxçıvan komandası olaraq ölkəmizi ilk dəfə olaraq tibb fakültəsi olaraq Almaniyanın Tübingen şəhərində təmsil elədik yaz assembleyasında və oradan uğurla geri döndük. Çünki EMSA Naxçıvan artıq assosiativ üzv statusunu qazandı. Orada bir çox treninqlərdə iştirak etdik, workshoplarda. Eyni zamanda mən tibb təsdiqliyarında olan biri olaraq, yəni tibb təsdiqliyarının workshoplarında iştirak etdim, seminarlarına qatıldım. Bir çox yeni biliklərlə ölkəmizə geri qayıtdıq. Orada iştirakimizə görə çox şadıq. Bizə dəstək olan universitetimizə dərin təşəkkürlərimizi bildiririk. Tibiniklərdə ölkəmizi, şəhərimizi, universitetimizi tanıdaraq Avropa tibb tələbələrində ölkəmizə, şəhərimizə qarşı marağın yaranmasına səbəb verdi və növbəti aylarda tibiniklər keçirərək onları əyan olaraq öz universitetimizə dəvət eləyəcəyik və bilik mübadiləsi eləyəcəyik. Bu sayədə həm öz biliklərimizi zənginləşdirəcək, həm də onlara müxtəlif təcrübələr qazandırmış olacağıq. Bu sayədə Azərbaycanı Avropaya tanıtmış olacağıq. Biz bunun dərin sevincini yaşayırıq. Tədbirin 3-cü günü Twinning Market layihəsi icra olunub. Burada EMSA Naxçıvan komandası əməkdaşlıqla bağlı ilkin razılıq əldə edib. Tədbirin 3-cü günü Twinning Market adlı bir layihə var ki, bu Avropanın digər ölkələrindən olan, haradasa 20 ölkə və 60 tibb fakültəsindən olan nümayəndə heyətləri ilə, tibb tələbələri ilə görüşüb, öz şəhərini, ölkəsini, universitetini tanıdırlar və biz də burada təmsil olunduq, öz ölkəmizi, Naxçıvanımızı uğurla təmsil elədik və nəticə olaraq haradasa 5 universitet fakültəsi ilə ilkin razılığa gəldik ki, gələcək üçün klinik elmi mübadilə proqramları aparılsın. Ölkəmizi Avropada layiqincə təmsil edən EMSA Naxçıvan komandasına uğurlar arzusu ilə. Sevgili Mustafa Zadə, ATV Səyyad, Cəmil Məhərramov, NTV Xəbər.